Hər vaxtınız xeyir olsun dəyərli dostlar, dəyərli soydaşlarım. Sizə qısa bir şeydən danışmaq istəyirəm, mən təsirləndirən bir şeydən. Sentyabrın 15-i gözəl Bakımızın azad olunması günüdür bildiyiniz kimi. Və Bakının azad olunması, Bakının Azərbaycan paytaxtı olmasından irəli gələrək bugün Azərbaycan mövcud oldu. Azərbaycan müstəqil respublika oldu, müstəqil dövlət oldu. Cümhuriyyətçilərin başda Məhəmməd Əmin Rəsulzadə həzrətləri olmaqla bizə bir dövlət, bizə miras qoydular və bugün onun üzərində yaşayırıq, çalışırıq, hərəkət edirik. Yaralı olsa da yenə də dövlətimizdir, onun yarasını düzəltməkdə bizim və gələcək nəsillərin boynuna düşür. Amma mən təsirləndirən oldu ki, 15 sentyabr Bakının azad olunması münasibəti ilə ictimai televiziya bir sənədli film nümayiş elətdirdi Cümhuriyyət Əsgəri adında. Çox təəssüf edirəm ki, orada o Cümhuriyyət komandasının hamısının bir-bir şəklini göstərdilər, haqqında danışdılar, Məhəmməd Əmin Rəsulzadənin adını çəkmədilər. Çox bu biabırçılıq kimi, bu vətənə xəyanət kimi, bu milləti ələ salmaq, tariximizin üstünə xətt çəkmək kimi qiymətləndirirəm. Çünki elə Məhəmməd Əmin Rəsulzadənin danışıqlar aparması nəticəsində Azərbaycanın rəhbəri kimi Türk Sultanı ilə danışıq aparması nəticəsində Nuru Paşa öz ordusunu və Azərbaycandan olan ordunu, Dağıstandan olan ordunu birləşdirib Qafqaz İslam ordusu yaratdı və Azərbaycan xilasına gəldi. Çox təəssüf ki, bunu bu qədər böyük tarixi faktı gizlədilib. Mənə çox pis təsir elədi bu. Ayıb olsun deyirəm. Yəni bu filmi hazırlayanlar bir neçə dəfə belə tarix saxtakarlıq olub, Qarabağ müharibəsi ilə bağlı Tərtər Batalyonu adında bir sənədli filmdə də saxtakarlıq eləmişdilər, tarixi faktlar təhrif eləmişdilər. Mən buna çox təəssüf edirəm. Yadıma düşür ki, bir vaxtlar rəsmi dövlət qəzetinin birində 90 illiyində, Cümhuriyyətin 90 illiyində, yəni 2008-ci ildə Cümhuriyyət komandasının şəkillərini, o məktəblərin vinetikası kimi vermişdilər və mən gördüm o çap olunanda Məhəmməd Əmin Rəsulzadənin şəkli yoxdur və redaksiyadan soruşdum ki, niyə yoxdur, deyir yuxarıdan, yəni prezident aparatından üstündən xətt çəkdilər, biz qoymuşduq, üstünü xəttlədilər ki, bu getməm, onun şəklini yığışdırın. Yəni, bu qədər mi xəyanət olar ölkə, bu qədər mi tarixi şəxsiyyətdən qorxu ola bilər? Amma bu sevgini öldürə bilməyəcəklər, bu sevgini bizim qəlbimizdən çıxara bilməyəcəklər. Heç nədən, o qarma qarşıqda, dünya güclərinin müharibə elədiyi bir dövrdə, ağıl işlədərək, siyasət işlədərək, millətin vəhdətini bilin yaradaraq, belə bir dövlət yaradan adamın üstündən xətt çəkmək, bu daha çox Rus qorxusundan irəli gəlir. Mən o dəfə sizə çıxışımda da dedim, 15 sentyabr proqnozlarında da bunu qeyd eləmişdim. Nuru Paşaya bir dənə heykəl qoymağa cəsarətləri çatmır bəzilərinin. Yəni ki, Rusiya qadağa qoyur, Rusiya buna imkan verməz, Rusiya bizi incidər və s. və ilaxır. Yenə deyim, ayıb olsun, mən çox təsirləndim bir Qarabağ qadisi kimi, bir vətən oğlu kimi, bir yazar kimi, bir nə bilim, bir düşüncəsi vətənlə düşünülən, ürək vətənlə döyünən bir oğul kimi və əminəm ki, mənim kimi çoxları bunu düşünür. Çox təəssüf edirəm, amma bu uzun davam eləməyəcək. Bu insanları, milli düşüncəli insanları hiddətləndirməkdən başqa bir şey deyil. Onsuz da bu saxta verilişlərlə, saxta filmlərlə insanların qəlbinlə bu sevgini silmək olmayacaq. Elə bunu deyəcəkdim sizə. Diqqətinizə görə sağ olun və biz izləyin ki, arada bir bax belə doğru olanları sizlərə çatdıraq. Sağ olun, salamat qalın.